Heydərliyev sarayında Azərbaycan radiosunun 90 və Azərbaycan televiziyasının 60 illiyinə həsr olunan yubiley mərasimi keçirilib. Mərasimdə dövlət və hökumət nümayəndələri, Milli Məclisin deputatları, kütləvi informasiya vasitələrinin rəhbərləri, ictimaiyyətin təmsilçiləri iştirak ediblər. Ulu öndər Heydər Əliyevin Azərbaycan radiosu və televiziyasının yubileyində iştirakı zamanı çıxışından bir hissə nümayiş etdirilib. Prezidentin ictimai siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov mərasimdə çıxış edib. Azərbaycan radiosunun 90 illik və televiziyasının 60 illik yubileyi münasibətilə teleradio işçilərini təbrik edən Əli Həsənov deyib ki, cəmiyyətin informasiya və mədəni tələbatının təmin edilməsi, geniş xalq kütlələrinin maarifləndirilməsi, mənəvi əxlaqi dəyərlərin, estetik baxışların, humanist duyğuların və incə zövqün formalaşdırılması, gənc nəslin vətənpərvərlik ruhunda tərbiyəsi kimi mühüm məsələlərdə teleradionun rolu əvəzsizdir. Televiziya və radio həm də böyük səfərbərədici və təbliğat imkanı olan qüdrətli idarə etmə vasitəsidir. Azərbaycanda teleradionun inkişafının Sovet dövrünün, xüsusilə də ötən əsrin 70-80-ci illərinin çox əhəmiyyətli olduğunu vurğulayan Əli Həsənov deyib ki, məhz həmin illərdə biz Azərbaycan dilini, ədəbiyyatını, tarixini, zəngin və çoxcəhətli milli mədəniyyətimizi yenidən dərk etmək və qiymətləndirmək imkanı əldə etdik. Teleradio həm də xalqımızın keçdiyi inkişaf yolunun video-audio salnaməsini yaradır, qoruyur və gələcək nəsillərə çatdırır. Prezidentin köməkçisi Əli Həsənov Azərbaycan teleradiosunun müstəqillik dövründə keçdiyi inkişaf yolundan danışarkən qeyd edib ki, müstəqilliyin ilk illərində ölkədə yaranmış çətin və qarışıq ictimai-siyasi şərait teleradioya da təsirsiz ötüşməmişdi. Buna görə də 1993-cü ildə xalqın tələbi ilə hakimiyyətə qayıdan Heydər Əliyev Azərbaycan dövlətçiliyinin taleyində müstəsna əhəmiyyət kəsb edən islahatlar sırasında kütləvi informasiya vasitələrinin, o cümlədən teleradionun fəaliyyətinin yenidən təşkilinə mühüm əhəmiyyət verib. Stat: Bu gün Azərbaycanda Heydər Əliyevin siyasəti və ənənələri bütün sahələrdə olduğu kimi media sahəsində də uğurla davam etdirilir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev ölkə mediasına daim diqqət və qayğı ilə yanaşır. Onun problemlərinin həlli və inkişafı üçün lazım olan bütün tədbirləri görür. Son 12 ildə teleradio fəaliyyətinin qanunvericilik bazası xeyli gücləndirilib, tənzimləmə mexanizmləri təkmilləşdirilib. Azərbaycan teleradioları daha da inkişaf edib, bu sahədə müasir texnologiyaların tətbiqi geniş vüsət alıb. Statın sonu. 2005-ci ildə Azərbaycan Dövlət Televiziyasının bazasında Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyəti yaradılıb. Onun tərkibində İdman Azərbaycan və Mədəniyyət kimi yeni tematik kanallar açılıb. Son illər respublikamızda informasiya-kommunikasiya sistemlərinin inkişafına diqqət artırılıb. Ölkəmiz iki kosmik peykini orbitə buraxaraq kosmik dövlətlərin sırasına qoşulub. Bununla da Azərbaycan teleradio yayımçılarının imkanları əhəmiyyətli dərəcədə genişləndirilib. Hazırda Azərbaycanda 10 ümum respublika, 13 regional, 17 kabel, 15 internet, 1 pek televiziyası, 13 ümum respublika və 3 regional radio fəaliyyət göstərir. Ölkə ərazisində rəqəmsal yayımın tətbiqinə başlanılıb. Ölkədə güclü, müstəqil, obyektiv informasiya daşıyıcısı və milli maraqların təəssübkeşi olan kütləvi informasiya vasitələrinin formalaşmasının və inkişafının dövlətin media siyasətinin fəlsəfəsini təşkil edir. Əli Həsənov xüsusilə vurğulayıb ki, Prezident İlham Əliyev son illərdə mediaya dövlət qayğısını sistemləşdirib və şəffaflaşdırıb. Teleradio işçilərini əlamətdar yubiley münasibəti ilə bir daha təbrik edən Prezidentin ictimai-siyasi məsələlər üzrə köməkçisi Əli Həsənov vurğulayıb ki, müasir dövrdə informasiya-kommunikasiya sistemləri sürətlə inkişaf edir. İnternet getdikcə yazılı mətbuatın əhatə dairəsini və teleradio məkanını daraldır. Buna baxmayaraq, Azərbaycanda teleradionun auditoriyası hələ də böyükdür və bu sahə yeni texnologiyalardan bacarıqla yararlanaraq ölkə əhalisinin 85%-ni informasiya ehtiyacını ödəyə bilir. Odur ki, vətəndaşlarımız hələ uzun illər teleradio məhsullarını həvəslə istehlak edəcək və onun bəxş etdiyi sevincli anlardan zövq alacaqlar. Daha sonra Azərbaycan televiziyası və radiosunun Niyazi adına simfonik orkestrinin ifasında Koroğlu operasından uvertüra səsləndirilib. Milli Televiziya və Radio Şurasının sədri Nüşrəvan Məhərrəmov ötən illər ərzində teleradio sahəsində görülən işlərdən bəhs edib. Azərbaycanın teleradio yayımının böyük inkişaf yolu keçdiyini deyən Nüşrəvan Məhərrəmov bildirib ki, ulu öndərin teleradio sahəsinin inkişafına göstərdiyi diqqət və qayğı hazırda Prezident İlham Əliyev tərəfindən davam etdirilir. Sonra Azərbaycan radiosunun fəaliyyətindən bəhs edən video çax nümayiş etdirilib. Daha sonra ölkəmizdə fəaliyyət göstərən televiziya kanallarının nümayəndələri təmsil etdikləri qurumların təbriklərini çatdırıblar. Yubiley tədbirində Azərbaycanın karife sənətkarlarının ifalarından, həmçinin məşhur tamaşalardan parçalar nümayiş etdirilib. Ölkəmizin tanınmış musiqiçilərinin çıxışları dinlənilib. Xəyalə Məmmədova, Şakir Qurbanov, Elmin Laçınov, Azərtac.